Deyirəm dünənləri İsa qanunlar ağır fasiləyə baxıyı, toya gəlmədiləri, nə qədər şərəfsiz adamlar da onlar ikisi. Bir də ki, bu yadigar niyə yox idi orada? Hüseyin Tohid ilə dostu idi axı. Və qardaş, Zarafas, Arif Hazırlı, İsa Qəmbər, bunlar konkret şərəfsizliyini boynuna alıbdı. İndi Tofiqiya quldan indi ona namizədliyini vermişdi də, yəqin ondan kinli qalıblar, yoxsa nədir? Yəni gəlmədilər. Stollar da yerləri də ayrılmışdı, amma gəlmədilər də. Bunlar məlum adamlardır, iyi qardaş, siz onların gəlməməyi daha yaxşıdır. Amma bir insani münasibət üçün bir insan olaraq gəlib orada iştirak eləməli idilər də. Əgər balaca özlərinə hörməti varsa. Özləri özlərinə hörmət eləməyən adamlar deyib qardaş, biz onunla nə gözləməliyik belədir. Gəlmədi, konkret gəlmədi. Şərəfsizdirlər də qardaş.